insanı insan edən onun ağzından çıxardığı sözdür. Üzümüz içimizin cəssudur. Gəni mihri məhəbbəti üzümündən niyə döndü? Dünyaya yayaq gəldim, yatmadım, oyaq gəldim. Ömür deyir 100 il keçdi, ürək deyir bayaq gəldi. Çırağın deyir başı kəsilməsə işıq verməz. Ana bətnindən düşdüm bazara, bir kəfən aldım, getdim məzara. Zamandan dikələn əyrini düzü şair deməyəcək, bəs kim deyəcək? Məni üzü yola doğmuyub anam, hara buyursalar orada fırlanam. Hirsini içində boğan vulkanam, hələ ki Məmmədəm, aslan deyil.